Borç pul alıram dostlarımla. Gedirəm kitabımı çıxardıram. Sonra gətirəm elan verirəm. Parkda satıram. Satandan sonra da aparam borcumu qaytarıram. Sonra da başlayıram. Gündəlik, məsələn, bura müsahibə verməyə gəldim də, qırmızı çantamla gəlmiş. Çantamın içində hara gedirəm, kitabımda gəzirəm. Çayxanada otururam, restoranda otururam. Tanıyırlar. Kəramət kitabım var üstündə. Hə, var. Al, neçədən 4 dənə kitabım var. Hə, al. Birini neçə versən 10 manata. Hə, 40 manat. Və yaxud biri birini alır, biri ikisini alır. Bu da mənim gündəlik problemlərimi, qayğılarımı, ehtiyaclarımı həll eləyir də. Bir də mənim ən böyük uğurlarımdan bu, biri budur ki, çoxlu borc alıb qaytarmağa çoxlu dostlar qazanmışam. Mənim uğuruma bax da. Hə. Yani bu həyat. Etibar eləyirlər də demək Ə sənə. də əlbəttə bir deyil. Qaytarmadığın olur. Qaytarmadığım məsələn belə İçən olur. vaxtlarında olardı yəqin. Yo, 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 onda çox məsuliyyətliyəm o şey. Biz tez izləyirik ki, neft bizim milli sərvətimizdir. Qara qızıl, ağ qızıl, pambıq və digər milli sərvətlərimiz çoxdur. Canlı insan, istedadı, qabiliyyəti olan, daha fərqli olan fikirləri, peşəsinə seçilən, sənətinə seçilən insanlar da milli sərvətimizdir. Bu kişi Kəramət Böyükçöl də bizim milli sərvətimizdir. Amma biz ona dəyər vermirik. Veririk, az dəyər veririk. Bu kişi gənc yaşında, cavan yaşında belə götürəndə nə yaşı var ki, artıq müdrik, müdrik bir insandır. Biz ona müdrik kəramət deyə bilərik. Bəli, siz də eşitdiniz məndə. Deyir ki, bir qırmızı çantam var. İçində həmişə kitab olur, kitablar olur. Çayxanaya, kafeyə, harada oldu, əyləşdi, məni tanıyırlar, yaxınlaşıb. Bir kitab, iki kitab. Kimin nəyə gücü çatır? Yəni cibində, cüzdanında nə varsa alır. Kitabın birini 10 manata satır. Demək bu istedadını 10 manata satır. Biz isə o 10 manatları, bir çox 10 manatları kimlərəsə göndəririk, veririk səxavətlə. Nə bilim, sosial şəbəkədə kartını atırıq, nə bilim, hədiyyə formasında, digər jeton formasında. Onlar üçün əli açıq edirik, səxavət edirik, səxavət göstəririk. Amma bu kişiyə etmirik. Çox maraqlı bir şeydir ki, mən borcu alıram, kitablarımı nəşr etdirirəm. Sonra da gəlib burada dayanıram. Yəni parkda o xüsusi bağlar vardı. Orada kitab satışına məşğul olan köşklər var. Orada kitabını satır və borcunu qaytarır. Aparıcı deyir ki, ona olur mu siz borc alasız, qaytarmayasız? Deyir, yox. Həmişə borcu alıram. Borcu aldığı müddətdə də mən çoxlu dostlar qazanıram. Yəni xarakterimdə, xasiyyətimdə yoxdur ki, borcu qaytarmayım. Ay insanlar, bu milli sərvətin niyə görə qədrini bilmirsiniz? Azından bu kişiyə də bir dəyər verin də. Bu kişiyə də bir dəyər verin də. Borc götürüb sizdən çalışın o pulu olan adamlar, imkanı olan, zəngin olan adamlar, insanlar. Kəramətdən borcu geri almayın. O bizim hər birimiz üçün edir bunu. Məndən bu qədər, sarı səfra baxadır.